Xoş gördük. Dəyərli azərbaycanlılar, maraqlı bir hadisə ilə qarşı-qarşıyayam. Əslində, özümüm də gülməyim tutur buna. Mənim bir neçə videom, sən demə, Azərbaycan Prezident ailəsinin təzə gəlinləri ilə Prezidentin oğlu Heydər Əliyevi barışdırmağa vəsil olubdur. Tam barışmayıblar, amma təzə gəlinlərinin Rusiyadan Azərbaycana geri qaytarılmasına səbəb olubdur və məhz bundan sonra da Mehriban Əliyeva sevinəcək və Leyla Əliyeva ilə həmən təzə gəlinlərini əllərindən, qollarından tutub gəlirlər, ağac əkmə mərasimində iştirak edir, nə bilim, meçidə gedirlər və Heydər meçidində gördünüz, mən keçən dəfə də bu videonu paylaşdım, Heydər meçidinə gediblər və orada dua eləyiblər. Bunların üstü açılıb ki, bu səbəb nədir? Niyə məscidə gedirlər və yəni bu məscidin açılışı deyil və başqa bir şeylər deyil. Niyə ağac əkmə və niyə məscid? Dəyərli dostlar, çox-çox maraqlıdır. Mən deyərdim ki, mənim blogerlik və jurnalistika fəaliyyətimdə ilk dəfədir ki, belə bir şeylə qarşılaşıram. Əslində, Mehriban Əliyeva, Azərbaycan Prezident ailəsi mənə təşəkkür etməlidir. Bu qədər əziyyət vermək, bu qədər zülüm, öldürməyə çalışmaq, nə bilim, haqqımda böhtanlar, xəbərlər yaymaqdansa əslində mənə təşəkkür etməlidirlər ki, övladı ilə təzə gəlinlərini barışdırdım və evlərinə geri qaytartdırdım. İndi söhbət nədən gedir, onu diqqətinizə çatdıracağım. Xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Həm bu haqda danışacağıq, həm İlham Əliyevin boğazına, boynuna atdıqları ipin həm Əli Nağıyev, həm də Kəmaləddin Heydarov. Bir məlumat, informasiya daxil olub Azad Söz kanalına, Sumqayıtda zavodu necə yandırıblar və niyə söndürməyiblər? Sumqayıtın Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Natiq Ağayev necə oldu, icra başçısı oldu. Bunlar haqqında da danışacağım. Bir-birinin əlaqəli mövzulardır həmçinin, amma ona görə xahiş edirəm ki, videonu bəyənin, paylaşın, daha çox insan izləmiş olsun. Söhbət nədən gedir? Əziz həmvətənlərim, bir neçə gün öncə, daha dəqiq desim, desək, deməli, 16 sentyabr tarixində video çıxış etdim və informasiyaları bölüşdüm ki, Heydər Əliyevin tələbəlik yoldaşı Adam Universitetindən Ceyhun Hüseynov necə oldu? Naxçıvanda əskərlikdə öldürüldü. İsraildə magistratura oxumuşdu və o, ümumiyyətlə, necə oldu, əskər getdi. Əslində, Adam Universitetinin kişi, oğlan tələbələri əskəriyə ya getmirlər 50%, ya da ki, gedirlərsə, evdə kimi bir əskərlik xidmət çəkirlər və yaxud da ki, rahat yerlərdə əskərliyə niyə Naxçıvana göndərildi və orada öldürüldü. O, dağdan düşmədi, başına daş düşmədi və yaxud da avtomobil qəzasında ölmədi deyək ki, bu bədbəx hadisədən də ola bilər, şübhələr olsa da, amma bədbəx hadisədən öldü. Bəli, normaldır. Azərbaycan Baş Prokurorluğu, Hərbi Prokurorluq özü də təsdiq etdi ki, o güllələnərək öldürülübdü. Bəs necə güllələnibdi, onu açıqlayan olmadı. Və üzərindən aylar keçir, artıq heç bir xəbərdə paylaşmırlar. Və mən məlumat verdim, bölüşdüm ki, onu ya xarici kəşfiyyat Heydər Əliyevin yanına yerləşdirmək istəyib, daha doğrusu ondan istifadə edib Heydər Əliyevdən məlumatlar, informasiyalar almaq istəyibdi, onu verbovka etməyə çalışıbdı, o ya rədd eləyib və yaxud da qəbul edibdi, rədd edibdirsə də yenə onu xarici kəşfiyyat öldürtdürübdü və yaxud da Azərbaycan Prezident ailəsi bundan xəbər tutub, o xarici kəşfiyyatın təklifini qəbul etməsə də onu yenə də öldürmək, aradan götürmək lazım imiş. Çünki Prezident ailəsi tam əmin olmalıdır ki, hansısa informasiyalar verib və yaxud da verməyibdir. Və məhz bu məlumatlardan sonra bu video çıxışımda həmçinin mən onu da bildirdim ki, Heydər Əliyev yoxa çıxıbdı, haradadır, niyə görsənmir və bundan sonra 19 sentyabrda, 3 gün sonra mənim videomdan İlham Əliyev Xankəndinə özü ilə apardı, üzərindən 8-9 ay keçmişdi,
Və ən sonuncu o Heydər Əliyev prezident seçkiləri fevral ayında gözə dəymişdi və ondan əvvəl də bir neçə dəfə gözə dəymişdi. Və necə olur ki, yoxdur, haradadır və bu mənim video çıxışımdan sonra Xankəndinə gətirdi və özünüz də gördünüz. Və 20 sentyabrda başqa bir video çıxış elədim ki, yaxşı, bəs onda Heydər Əliyevin həyat yoldaşı haradadır? O niyə yoxdur? O da mı kəşfiyyata xidmət eləyirmiş? Onu da mı Heydər Əliyevin yanına yerləşdiriblər ki, ondan informasiyasın? Bu hələ keçmişdən, Sovet dövründən KKB-nin bir metodudur ki, ələ almaq istədikləri, izlətdiyi adamların yanına yoldaşlarını, dostlarını onlardan istifadə edir və yaxud da öz cəsusları ilə evləndirir. Mən demirəm ki, bunun həyat yoldaşı ştatlı hansısa KKB-nin işçisidir, lakin qeyd etdim ki, o informasiya ötürür və niyə Azərbaycana Rusiyadan gəlibdir o? Baxın, əziz həmvətənlərim, Leyla Əliyeva evlənir Rusiyadan, Arzu Əliyeva evlənir Rusiyadan, Səməd Qurbanovdan, Leyla Əliyeva Emin Ağalarovdan və həyat yoldaşı Heydər Əliyevində Rusiyadan olur və çox məsələlərdə verbovka edibdi hətta Leyla və Arzu Əliyevanı Rusiya kəşfiyyatı, amma Heydər Əliyevə görsənir ki, tam da yaxınlaşa bilməmişdi. Çünki ən əsas da şəxs də o idi, o varisdir. Siyasi və nəslin kişi varisi həmçinin də ölkənin İlham Əliyev düşünür ki, özündən sonra oğlu ölkəni idarə eləyəcək. Bu ayrı bir biabırçılıqdır. Və mənim bu video çıxışımdan sonra 20 sentyabrda bu çıxışı etdim. Təzə gəlinin harada olmasını soruşdum. 3 gündən sonra təzə gəlini də ortalığa çıxartdılar. Mehriban Əliyeva, deməli, təzə gəlini Leyla Əliyeva ilə birgə götürdü, gətirdi, apardı. Hara? Ağac əkmə güya mərasimini iştirak elədilər və məhcidə gətirdilər, məhciddə. Niyə məhcid? Əziz həmvətənlərim, niyə məhcidə gətiribdi? İndi onu da sizə deyəcəm, bir tərəfdən görürəm, çox maraqlıdır. Deməli, prezident ailəsinə yaxın mənbə bildirir ki, Heydər Əliyevlə təzə gəlinləri, mən adını da bilmirəm, Azərbaycanda ümumiyyətlə demək olar ki, heç kəs bilmir, yalnız prezident ailəsinin özü bilir, ən güvəndiyi adamlar, hətta nazirlər, icra başçıları, komitə sədrləri belə bilmir, çoxları bilmir. Mən görürəm, şəhərlərdə yazan var, biraz səbr eləyin, mən deyəcəm ki, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovna əlin ağıyıb, birgə İlham Əliyevin boynuna hansı ipi atıbdı və oynadıblar 1-2 il öncə. Onunla danışacaq, əlbəttə ki. Deməli, prezident ailəsindən yaxın mənbə bildirir ki, Heydər Əliyevlə bu təzə gəlinlərin arası 5-6 aydır ki, dəymişdi. Və hətta iş o yara çatmışdı ki, təzə gəlin yığış eləyibdi, çıxıb getmişdi ailəsinin yanına, Rusiyada yaşayırdı. Və mənim bu videolarımdan sonra, təbii ki, prezident ailəsi də belə deyək ki, bunun diqqətini çəkmişdi həmən videoların və xəbərlərin yayılmasından da daha da çoxalmasından narahat olub və nəyə görə mənə sübut mu eləmək istəyir ki, yoxdur, Al-Sadıqlı səhv deyir, baxın, oğlum buradadır, baxın, 3 gündən sonra da göstərir ki, bax, gəlinim də buradadır, bəs bu gəlini necə gətizdiribdi və bu videolarımdan istifadə eləyiblər prezident ailəsi. Qoyublar qızın ailəsinə, qızın qabağına və ümumiyyətlə bildiriblər ki, bəs antdır, amandır, söhbətlər yayılır, artıq siz ayrılmışsınız və s. Mən bundan əvvəl də qeyd etdim ki, bu ailədə Mehriban Əliyeva da əvvəllər ayrılmışdı, qeyri-rəsmi yaşayırdı, İlham Əliyevlə, Leyla Əliyeva da, eyni zamanda Arzu Əliyeva da qeyri-rəsmi bir müddət yaşayıblar. Bax, elə bu hadisə həmçinin bunun oğlu Heydər Əliyevin də başına gəlmişdi. Yəni, aylar idi ki, yox idilər, bir yerdə yaşamırdılar. Vətənəsindən qayıtdı və gətirdilər və apardı həmçinin meçidə aparmalarının səbəbi də Allaha dua eləyirlər, qurban kəsirlər ki, Heydər Əliyevlə bu təzə gəlini barışdırıblar. Deyiblər ki, bəs söz-söhbət yayılır, bunun qarşısını alın, tez gəlin, çıxın və götürüb gəlib. Əslində, dediyim kimi, Mehriban Əliyeva mənə təşəkkür etməlidir, öldürtməli deyil, haqqımda qara kampaniyalar aparmalı deyil. Təşəkkür etməlidir ki, mənim bir neçə videom vəsilə oldu və siz də ondan istifadə elədiniz. Heydərlə bu
bu təzə gəlini barışdırdınız. Tam barışıb, darışmayıblar. Prezident ailəsinin yaxın mənbə bildirir ki, bunlar hələ barışmayıblar. Yəni, bir yataqda baş qoyub yatmırlar, bir otaqda qalmırlar, ayrı-ayrı otaqlarda qalırlar. Lakin, yəni, artıq qız Bakıdadır və yəqin ki, bundan sonra onu, bilmirəm indi, Mehriban Əliyeva gətizdirər, deyər ki, Heydər Əliyevlə bərabər şəkillərini də göstərər. Bax, sual edirəm ki, nəyə görə bunlar siz ayrı-ayrılıqda Heydər Əliyevi ayrı göstərirsiniz, qızı, gəlinizi isə ayrı göstərirsiniz. Xeyr ola, bunlar ərvat deyillər. Hə? İndi bəlkə də yəni Tural Sadıqlıya sübut eləmək üçün ikisini də bir yerdə göstərərlər. Amma belə deyək ki, fake, fiktivni yaxınlıqdır. Səmimi deyirlər, səmimi olmayacaqlar onlar. Bunlar öz yerində. Dəyərli dostları, başqa bir məsələyə keçmək istəyirəm.